Dəyərli tamaşaçılar, elə bir neçə, daha doğrusu bir neçə saat bundan öncə maraqlı bir xəbər yayılmışdı. Surat Hüseynovun baş daşısı ilə bağlı. Düşünürəm ki, yəqin bilmirəm, məlumatınız var yoxsa yox. Məlumatı olmayanlara da o məlumatı elə şəkil vasitəsi, şəkillərlə təqdim edəcək ki, Surat Hüseynovun bu günləri baş daşında bir ifadə yazılıb. Və o ifadəyə münasibət bildirənlər də var, fərqli münasibətlər. Surat Hüseynovun məzar daşına bu sözlər yazıldı, yəqin ki, şəkildən də görəcəksiniz. Türkiyədə vəfat etmiş və cənazəsi Gəncəyə gətirilərək dəfn edilən sabiq başnazir Surat Hüseynova məzar daşı qoyulub. Bununla bağlı Azərbaycan Milli Dövlətçilik Partiyasının sədri Nemət Pənahlı foto paylaşıb. Fotodan görünür ki, Surat Hüseynovun məzar daşının üzərinə onun Azərbaycanın milli qəhrəmanı olması yazılıb. Həmçinin baş daşına epigraf kimi bu sözlər yazılıb. Vətənimi, dövlətimi, millətimi, xalqımı çox sevdiyim üçün sevənlərim də, məni qısqanan düşmənlərim də çox oldu. Qeyd edək ki, Surat Hüseynov bu il avqustun 1-də İstanbulda müalicə olunduğu xəstəxanada vəfat edib. O, Gəncə şəhərindəki 4 saylı qəbristanlıqda valideynlərinin məzarı yanında torpağa tapışırıb. Qeyd edək ki, Surat Hüseynov 1994-cü ildə Milli Qəhrəman adından məhrum edilib. Amma baş daşında, yəqin fotodan da görürsünüz ki, Surat Hüseynov, Davudoğlu, təvəllüdü 1959-2023-cü il, Azərbaycanın milli qəhrəmanı, sabiq başnazir, millət vəkili Surat Davudoğlu Hüseynov, vətənimi, dövlətimi, millətimi, xalqımı çox sevdiyim üçün sevənlərim də, məni qısqanan düşmənlərim də çox oldu. Allah Azərbaycanımızı qorusun deyə baş daşında yazılıb. Amma şəkil bu tərəfdə görsənmir, yoxsa varmı? Onu deyə bilmirəm. Və dostlar, bu münasibət bildirən deputatlardan, demək, Nemət Pənahlının statusundan sonra deputatlardan bir nəfər açıqlama verib. Həmin şəxs Tahir Kərimlidir. Tahir Kərimli görək Surat Hüseynovla bağlı nə yazır, nə deyir və sözü gedən qəbirlə bağlı, məzarla bağlı. Tahir Kərimli Surat Hüseynovun məzarı barədə deyir ki, öz işləridir. Surat Hüseynovun məzardaşına yazılan sözlər geniş müzakirəyə səbəb olub. Məzardaşı üzərinə Azərbaycan milli qəhrəmanı ilə bərabər epigraf kimi vətənimi, dövlətimi, millətimi, xalqımı çox sevdiyim üçün sevənlərim də, məni qısqanan düşmənlərim də çox oldu sözləri də həkk olunub. Deputat Tahir Kərimli Surat Hüseynovu təmsil olunduğu hakimiyyətə son verən böyük vasitə adlandırıb. Bunu Pravdaz xəbər verir. Mən onun haqqında əslində yaxşı danışmamalıyam. Ancaq bir şey var, bu adam rəhmətə gedib. Azərbaycanda belə bir qanun yoxdur ki, qəbrin baş daşı üzərində bu sözü yazasan, başqa sözü yox, bu məzardaşını qoyanların öz işləridir. Surat Hüseynovun başdaşından yalan ifadələr də yoxdur. O, milli qəhrəman, millət vəkili, başnazir olub, bunlar da məzardaşına yazılıb. Düzdür, onu sevməyənlər həqiqətən də çoxdur, axı sevənlər də olub. Yazıb da yazmağa ixtiyarı var. Hərə başdaşın üzərinə o qədər sözlər yazır ki, heç millətin onlardan xəbəri yoxdur. Bu adam Azərbaycan Respublikasının rəsmi milli qəhrəmanıdır, adı da əlindən alınmayıb. Belə olan təqdirdə başdaşına bu sözləri yazılmasını anlayışla qarşılamalıyıq. Axırda da yazılıb ki, Allah Azərbaycanımızı qorusun. Bu o deməkdir ki, vətənin oğlu kimliyindən asılı olmayaraq, Azərbaycana dua edirsə, Azərbaycanın varlığı üçün edir. Bu da başdaşına həkk olunur. Düşünürəm ki, bu məsələyə səbirli yanaşmalıyıq. Başdaşı qızı doğurmamalıdır deyə millət vəkili Tahir Kərimli yazıb. Əziz dostlar, dəyərli tamaşaçılar, mən Tahir Kərimlidən də heç belə bir açıqlama gözləməzdim. Demirəm pis açıqlamadı, demirəm yaxşı açıqlamadı. Amma milli qəhrəman yazır ki, Azərbaycan Respublikasının milli qəhrəmanıdır, adı da əlindən alınmayıb. Axı, onun adı 1994-cü ildə əlindən alınıb.
Belə bir xəbərlər də var. Sizcə alınıb, yoxsa alınmayıb, əziz dostlar, dəyərli tamaşaçılar. Çox xahiş edirəm, əziz izləyicilər, bəyənin, paylaşın, kanalda olanlar bir bəyənmə işarəsi verin, aktivliyi artıraq və sual-cavablara başlayacaq. Biraz tamaşaçılar toplaşsın, ondan sonra maraqlı sizin müzakirələrə ehtiyacı olan mövzular var, iki mövzu var. Həm dini cərəyanların Azərbaycana ayaq açması və bir də ehsan süfrələri və çox ciddi mövzu var, deputat Siyavuş Novruzovdan açıqlama var. Dostlar, nə ilə bağlıdır? Yeni qəbul olmuş hərbi xidmətə sarılışla bağlı olan fərman, ondan yaranan əvvəlki problemlər, daha doğrusu möhlət hüququ da deyil, negodni, rus dilində də negodni gedir ki, bu şəxslər yenidən sarılacaqmı, yoxsa yox. Ona görə də çox xahiş edirəm, birlikdə mövzunu təhlil edək və əziz tamaşaçılar, dəyərli izləyicilər, Putindən də maraqlı bir açıqlama var. Əvvəlcə Qarabağla bağlı mövzuları bitirək, keçəcəyik təhlillərə. Söhbət ondan gedir ki, Putin Rusiyanın Qarabağ məsələsi ilə bağlı mövqeyini açıqladı və möhürünü vurdu. Elxan Şürüdən bir açıqlama var. O, Vladivostokda keçirilən Şərq İqtisadi Forumunda çıxışında vaxtı ilə Ermənistan əlverişli sülh planı təklif etdiklərini, ancaq Ermənistan rəhbərliyinin bundan imtina etdiyini və müharibəyə hər şeyə nail olmağa çalışdıqlarını, nəticədə indiki duruma üzləşdiklərini söyləyib. Putin deyib, əgər Ermənistan Qarabağın Azərbaycanın tərkib hissəsi olduğunu tanıyıbsa, nə danışırıq? Bu, bütün problemlərin əsas komponentidir. Qarabağın statusunu Ermənistan özü müəyyən edib. Beləliklə, Paşinyan Ermənistanın 44 günlük Qarabağ savaşındakı məğlubiyyətlərini QTM-dəki müttəfiqləri Rusiyanın ayağına yazmaq, Ermənistanda anti-Rusiya və anti-Putin meyillərini gücləndirməklə QTM-dən çıxmaq gedişinə qarşı Putin də öz şah gedişini etdi. Elxan Şükürlü yazır ki, o erməni əhalisinə təqsiri öz rəhbər işlərində axtarmağı tövsiyə etməklə faktiki olaraq Qarabağdakı məğlubiyyətin məsuliyyəti barədə bütün müzakirələri Ermənistanın daxilinə iç siyasətinə daşıdı və Paşinyan bundan sonra Rusiyanın moderatorluğu ilə keçiriləcək görüşlərdə sülhdən geri çəkilmək yolunu da bağladı. Böyük ehtimalla sentyabrın 17-sindən etibaran Ermənistanda hakimiyyət uğrunda mübarizənin yeni bir mərhələsi başlayacaq və Putinin açıqlamaları iç savaşın şiddətlənməsində, qarşılıqlı iddiamların dərinləşməsində ən çox istinad edilən fikirlər olacaq. Eyni zamanda Putin bu çıxışı ilə bundan sonraki mərhələdə Rusiyanın Azərbaycan-Ermənistan münaqişəsinin həllində və Xankəndinin rəsmi Bakının iradəsinə tabi etdirilməsində eləcə də bölgədəki sülh məramlarının gələcək aqibəti məsələsində Azərbaycan tərəfi ilə razılaşdırmış mövqət tutacağını da anonsunu vermiş oldu deyə xəbər deyəndə status yazıbdır dostlar. Çox maraqlı bir açıqlamadır və düşünürəm ki, ermənilər üçün Dağlıq Qarabağ kitabı bağlandı, əziz dostlar. Artıq dünəndən yayılan xəbərlərdə Dağlıq Qarabağda separatçıların, döyüşçülərin, terroristlərin çıxarılması ilə bağlı fotolar göstərilir ki, onlar tələbə adı ilə ölkədən çıxır, daha doğrusu Ermənistan ölkəsində ayaq açır. Azərbaycanın arasından Dağlıq Qarabağdan çıxarılır o separatçılar və gözlənilir ki, onlar inşallah bir çevriliş deyiləndə hələ ki, Paşinyanın hakimiyyəti Azərbaycana bizim siyasətə sərf eləyir. Amma görünür ki, Paşinyanı devirməkdən ötürü Putin israrlıdır, həm də çox israrlıdır. Əziz izləyicilər, dəyərli tamaşaçılar, davam edirəm kanalda olanlar, əziz və hörmətli izləyicilər görək nə yazıb. Ərəstum Əmişov, Arif Babayev, salam Aqil bəy, axşamınız xeyir, salam, hər vaxtınız xeyir olsun, hörmətli Arif Babayev.
Ərəstun Məmişov, salam dostlar, Səncər TV-yə abunə olmaq borclu yox. Çünki Səncər TV əsker və zabitlərimizin vətənin keşiyini qoruyur. Səncərdir, sağ olun, təşəkkürlər, var olun. Digər bir tamaşaçı. Əziz izləyicilər, siz yazın, ondan sonra başlayacaq. Mövzular çoxdur, paralellik aparmaq istəyirəm. Dostlar, gəlin belə edək. İndi, bilmirəm, din... belə eləyək, başlayağın dostlar, çox xahiş edirəm. Ardıcılığı pozmayaq, ardıcılığı. Bundan sonra hərbi ekspertin və deputat Siyavuş Novruzovun səfərbərliklə bağlı açıqlaması və onların təhlili, bir də öz təhlilim daha doğrusu deyəcəm. Amma bir 5-10 dəqiqə, əziz dostlar, vacib bir xəbər var. O xəbəri diqqətinizə çatdırım. Çünki...